Son illərdə Sumqayıtda aparılan tikinti quruculuq işləri təhsil sahəsini də əhatə edir. 16 məktəb əsaslı təmir edilməklə minlərlə şagirdin təhsil şəraiti yaxşılaşdırılıb. Hazırda isə dövlət başçısının sərəncamına əsasən Sumqayıt şəhər 9 saylı tam orta məktəbi üçün 1176 şagird yerlik yeni bina tikilir. Sumqayıt şəhərinin İnşaatçılar qəsəbəsində 9 saylı tam orta məktəbin qəzalı vəziyyətə düşən binası sökülərək yerində müasir tələblərə cavab verən yeni bina tikilir. Yeni bina 1176 şagirdin təhsil alması üçün layihələndirilib. Çünki köhnə binada şagird sıxlığı yaşanıb. 2008-ci ildə yeni tədris korpusu tikiləndən sonra da şagird sayını yalnız 620 nəfərə qədər artırmaq mümkün olub. Dövlət başçısının sərəncamına əsasən yeni məktəbin tikintisi bu çətinliyi də həll edir. Binanın tikintisinə aprel ayında başlanılıb və artıq xeyli iş görülüb. Əvvəllər bu məktəbdə 2 mərtəbəli məktəb olub. Yəni bağlı, qapalı, demək, idman zalları olmayıb, aktiv zalları olmayıb. Bunlar biz onu yenidən tikirik, aktiv zal inşa etmişik. Hal-hazırda dam örtükləri vurulur. İdman zalı hal-hazırda dam örtüyü vurulur. Məktəb müasir məktəb olacaq. Burada laboratoriya otaqları olacaq, əmək otaqları olacaq, qapalı idman zalımız olacaq. Akt zalımız da var, 465 nəfərlik. Bir sözlə, məktəbdə şagirdlərin yüksək səviyyəli təhsil almaları üçün müasir standartlara uyğun şərait yaradılır. Bu isə tədrisin keyfiyyətini yüksəltməyə imkan verəcək, məktəbin uğurları artacaq. Köhnə binada həm müəllimlər, həm şagirdlər çox əziyyət çəkirdi. Sağ olsunlar, köhnə məktəbimiz sökülərək belə bir müasir tipli bir məktəb inşa edilir. Biz bu məktəbdə şagirdlərimizin gələcəyi üçün, gözəl vətəndaşlar yetişdirmək üçün əlimizdən gələni edəcəyik. Sumqayıtın orta məktəb məzunları ali məktəblərə qəbul imtahanlarında yüksək nəticələr əldə edirlər. Bu, həm də məktəblərdə tədris şəraitinin yaxşılaşdırılması ilə bağlıdır. Son illərdə Sumqayıtda 16 məktəb binası əsaslı təmin edilərək yeni avadanlıqla da təchiz olunub. Ötən il 21 nömrəli tam orta məktəb üçün 4 mərtəbəli 540 şagird yerli yeni tədris korpusu inşa olunub. Yeni dərs ilə ərəfəsində 9 məktəbdə, eləcə də istedad və təfəkkür liseylərində təmir işləri aparılır. Samir Səfərov, Rövşən Ağalarov, Lalə Quliyeva, Səbinə Bayramova xəbərlər.